Hansı suda diffuziya daha sürətli gedir? Araşdırmanı aparmaq üçün lazım olan təchizatlar. 2 qab, birində soyuq, digərində isti su. Qida boyaq dənələri. İşin gedişi. Soyuq və isti suların hər birinə eyni miqdarda boyaq dənələri atın. Hadisədə nə müşahidə etdiniz? Qida boyaq dənələri hansı suda daha sürətlə yayıldı? Diffuziya hansı temperaturda suda daha sürətli baş verdi? Təcrübədən alınan nəticəyə görə, temperaturu yüksək olan suda diffuziya hadisəsi daha sürətli baş verdi.